depressiya insanın həyatdan zövq alma hissinin itirilməsi deməkdir. Və depressiya bunu həqiqətən də doğru bir bürünmüş bir formadadır. İnsan depressiya düşəndə həyatdan zövq alma hissi tamamilə itir. Həyatdan zövq alma hissi itdiyinə görə də həmin situasiyadan çıxmaq istəmir. Yəni bu hesab edir ki, mən niyə çıxım? Nə var həyatda? Heç bir uğur yoxdur. Bir də çıxmaq barəsində düşünmür. Düşünmür. Və biz bunu qayçı ilə kəsmək, ona kömək eləmək, onu çıxartmaq o qədər effektli deyil. Biz bunu bu depressiyadan çıxardacağıq. Bu ikinci depressiya düşəcək yenidən. Digər bir depressiya düşəcək. Həmin ona depressiyadan çıxmağın qaydasını öyrətmək lazımdır. Deyək ki, biz birinci öyrənməliyik. Bu kimdir? Rubinstein nəzəriyyəsinə görə o sübut edirdi ki, əgər biz insanın kimliyini öyrənmək üçün biz 3 sual verməliyik. Birinci bu kimdir? İkinci o nə istəyir? Nəyə cəhd edir? Nəyi bacarır? Biz onu hələ bu kəndirdən açmamışdan qabaq öyrənməliyik. Bu depressiyaya özü düşüb, yoxsa bunu depressiyaya salıblar. Nədir səbəb? Biz o səbəbi tapandan sonra biz buna bu kəndiri qırmaq, bunu eləmək və bu ağır yükü daşımağı öyrətmək lazım deyil ki, sən bu yükü dözəcəksən, daşı. Niyə daşımalıdır? Daşımalı deyil. Biz o adama bu yükdən qurtulmağın yolunu öyrənməliyik. Ən birinci, həyati əhəmiyyətli bir şey depressiya insanı bürüyəndə nəfəsin kəsir. Oksigen azalır. Həqiqi mənada və məcazi mənada. Nəfəs kəsilir. Bu insanda əgər oksigen azlığa mələ gəlirsə, ümid qırılır. Xoş bir, deyək ki, həyatdan zövq alma hissi itir. Bundan depressiyadan çıxma qaydalarının yollarını düşünə bilmir. Və biz ona, indi biz, adını mənə deyiz, Əhməd olun. Nəriman. Nəriman, möhkəm dərin nəfəs. Al nəfəsini bura. Al. Birini də al. İndi sən hiss eləyirsən mi ki, qollarını burax, nəfəsini burax. Nəfəs aldın mı? Və bir gözünə işıq gəldi mi? Sən hiss edirsən ki, qollarında azaldı. Qolların azaldı. Və bu, Murad bəy, nəfəs həyati əhəmiyyətli bir, deyək ki, nəfəsi nəzərdə tuturuq da, insan düzgün nəfəs alanda, probleminə düzgün tərəfdən baxanda özü çıxış yolunu tapacaq.